Bu məzarda uyuyan insanı bəlkə də çoxları tanımır. Çünki onun haqqında bir o qədər də informasiya yoxdur. Gənc nəsil isə demək olar ki, bu insandan xəbərsizdir. Söhbət Azərbaycanın ən məşhur bəstəkarı və dirijoru Böyük Niyazinin həyat yoldaşı Həcər xanımdan gedir. Bu, Həcər xanımın məzarıdır. Həcər xanımın acınacaqlı taleyi haqqında bir qədər sonra danışacağım. Əvvəlcə, onun haqqında qısa olaraq bir məlumat verim. Həcər xanım kim idi? Həcər xanım əslən Cənubi Azərbaycanlı olsa da, o 1913-cü il dekabr ayının 18-də Krasnodardan adan olub. Onun atası dəmir yolçu idi. Həcər xanımın qardaşı Əli İskəndər Kafi Dağıstanda İran konsulluğunda işləyirdi. Və ali təhsilini başa vuran Həcər xanım bir müddət qardaşının yanında yaşayır. Niyazi isə həmin illərdə Leningradda musiqi texnikumunu bitirdikdən sonra təyinatla Dağıstana göndərilir. Onlar Mahaçqalada tanış olurlar. Bir qədər görüşdükdən sonra 1933-cü il iyul ayının 31-də Niyazi Həcər xanımı qaçıraraq Ağdam rayonuna gətirir və beləliklə onların ailə həyatı başlayır. Daha sonra onlar Bakıya köçərək Basim küçəsində 15 kvadratlıq yarım zirzəmidə kirayə mənzil tutaraq yaşayırlar. İndi mən sizə Həcər xanımın başına gələn dəhşətli faciə haqqında danışacağım. Bu hadisə onun övladlığa götürdüyü oğulluğu Ceyhun tərəfindən törədilmişdi. Kim idi Ceyhun və o bu ailəyə necə gəlib düşmüşdü? Ceyhun bu ailədən əvvəl Həcər xanımın qardaşı Teymurun ailəsində olub. Teymur Kafinin övladı olmadığına görə Ceyhunu uşaq evindən götürüb və övlad kimi saxlayıb. Bir müddət sonra Teymur Kafi dünyasını dəyişir. Ceyhun isə kimsəsiz qalır. Bunu görən Həcər xanım Niyazidən xahiş edir ki, Ceyhunu övladlığa götürsünlər. Niyazi əvvəlcə buna etiraz edir və o deyir ki, əgər Allah bizə övlad verməyibsə, deməli burada bir hikmət var. Ancaq sonradan Həcər xanımın incidiyini görən Niyazi əlatsız qalaraq razılıq verir. Niyazi Həcər xanımı çox sevilmiş. Ona görə də onun qəlbinə dəymək istəmir və beləliklə Ceyhun Böyük Niyazinin ailəsinin bir üzvü olur. Həcər xanım onu ovucunun içərisində saxlayır. Onun bir sözü iki olmur. Ceyhun üçün daya tuturlar, onu böyüdüb boya başa çatdırırlar, ali təhsil verirlər. Həcər xanımın nəvazişi Niyazinin pulu Ceyhunu yolundan azdırır və o başqa ünvanlara düşür. Bir sözlə narkotika qurşanır. Həcər xanım gec də olsa bundan xəbər tutur və qorxusundan Niyaziyə bu barədə heç bir söz söyləmir. Günlərin birində Niyazini mərkəzi komitəyə çağırırlar. Həmin illərdə Niyazi filarmoniyanın direktoru, Ali Sovetin deputatı və xalq artisti idi. Mərkəzi komitədə şöbə müdürü onunla çox sərt danışır və Niyaziyə sənin oğlun narkomandır və bu barədə yuxarıların xəbəri var. Bundan sonra səninlə bir yerdə işləmək mümkün olmayacaq, deyir. Niyazi isə əsəbləşərək ayağa durur və mənim belə bir oğlum yoxdur, deyərək kabineti tərk edir. Əslində, Niyazi haqlı idi. Ceyhun onun rəsmi olaraq oğlu deyildi. Yəni, Ceyhuna övladlıq verməmişdi. Bu hadisədən sonra Niyazi evə gələrək Ceyhunu evdən qovur. Və bir müddətdən sonra Niyazi dünyasını dəyişir. Niyazinin ölümündən sonra Həcər xanımın Ceyhuna yazığı gəlir və onu təzədən evə qaytarır. Günlər keçir. Həcər xanım hər dəfə baxır ki, evdən bir əşya yoxa çıxır. Ceyhundan soruşduqda isə, o mənim xəbərim yoxdur, deyir. Ceyhun getdikcə agresivləşməyə başlayır. Artıq Həcər xanımdan pul ala bilməyəndə onu təhqir edir, acılayır, bəzən ahıl yaşlı qadına əl qaldırmaqdan belə çəkinmir. Evdən oğurladığı əşyaları sataraq narkotik alır və günlərlə evə gəlmir. Bütün bunlardan təngə gələn Həcər xanım Ceyhunu evdən qovur. Həmin illərdə Həcər xanımın artıq 77 yaşı vardı. 1990-cı il sentyabr ayının 29-u. Həmin gün Həcər xanım evdə kitab oxuyur və birdən qapı döyülür. Gələn Ceyhun idi. Həcər xanım onu evə dəvət edir
ve süfrədə əyləşdirərək qarşısına yemək qoyur. Ve çörəyi doğramaq istədikdə görür ki, bıçaq kütdür, çörəyi kəsmir. Niyazinin bıçaq itiləyən daşı vardı. Həcər xanım həmin daşla bıçağı itiləyərək ülgüc kimidir. Ceyhunun isə fikrində tamam başqa şeylər vardı. Onun boğazından yemək keçmirdi. Ceyhun Həcər xanımdan pul istəyir. Həcər xanım isə mənim sənə verəcək pulum yoxdur deyərək yataq otağına keçir. Ceyhun onu çox gözəl bilirdi ki, Həcər xanım ona pul verməyəcək və eyni zamanda yaxşı da anlayırdı ki, evdə qiymətli əşyalar var və onu satıb pul edə bilər. Bir qədər fikirləşdikdən sonra masanın üzərində olan bıçağı götürərək Həcər xanımın arxasınca yataq otağına gedir. O Həcər xanımı arxadan ağzını tutaraq həmin o bıçaqla boğazını kəsir. Çox mənbələrdə göstərilir ki, Ceyhun Həcər xanımı boğaraq öldürüb. Yox, əslində bu həqiqət deyil. Ceyhun Həcər xanımı məhz boğazını kəsərək öldürüb. Bəlkə də Həcər xanım bıçağı itiləməsəydi, Ceyhun bir cəhətdən onun boğazını kəsə bilməyəcəkdi. Və o Ceyhunun əlindən çıxaraq, heç olmasa qışqırıb qonşuları köməyə çağıra bilərdi. Ancaq bu baş vermədi. Ceyhun Həcər xanımı öldürdükdən sonra evdə olan bütün qiymətli əşyaları, bahalı servizləri, o cümlədən İran şahının Niyaziyə bağışladığı brilliant qaşlı üzüyü götürərək mənzili tərk edir. Siz həmin üzüyü bəzi konsertlərdə, videolarda Niyazinin barmağında görmüsünüz. Həcər xanımın meyidi 3 gün şəkildə gördüyünüz bu çarpayının üstündə qalır. Qonşu görür ki, Həcər xanımdan xəbər yoxdur, telefon zənglərinə cavab vermir, dərhal o zamanki Mədəniyyət Naziri Polad Bülbüloğluya xəbər verir. Polad Bülbüloğlu, Fərhad Bədəlbəyli və Yalçın Adıgözəlov Həcər xanımın yaşadığı binaya gəlirlər. Milis işçilərinin köməkliyi ilə mənzilin qapısı sındırılır və onlar içəri daxil olduqda yataq otağında Həcər xanımın meyidini aşkarlayırlar. Meyid artıq çürümə ərəfəsində idi. İstintakçılar bu hadisəni Ceyhun tərəfindən törədildiyini qısa bir zamanda müəyyənləşdirirlər. Ceyhun törətdiyi əməli könüllü şəkildə etiraf edir. Həcər xanımın meyidi çürümə vəziyyətinə düşdüyünə görə onu dərhal 5-10 nəfərin müşahidə ilə həmin bax bu yerdə dəfn edirlər. Həcər xanımın harada dəfn olunmasından uzun illər heç kimin xəbəri olmur. Yalnız dəfində iştirak edən 5-10 insandan başqa. Onu da qeyd edim ki, Həcər xanıma yas mərasimi də verilməyib. Ceyhun isə məhkəmənin qərarı ilə uzun müddətli həbs cəzasına məhkum edilir. O həbsdən çıxdıqdan sonra həmin evə gəlir. Orada artıq Niyazinin ev muzeyi yerləşirdi. Ceyhun ora hansı üzlə gəlmişdi və mənzildə olarkən hansı hissləri keçirib, bunu demək çox çətindir. Ancaq onu deyə bilərəm ki, Ceyhun Həcər xanımın məzarının üstündə bircə dəfə də olsun olmayıb. Hətta o, Həcər xanımın harada dəfn olunduğunu bilmir. Uzun axtarışlardan sonra bəstəkar Vasif Adıgözəlovun həyat yoldaşı Xalidə xanımın köməkliyi ilə bu məzarı tapa bildim. Niyazinin ölümündən sonra Həcər xanım tək qalır. İndi bu məzar tənhadır və baxımsızdır. Məzarın baxımsız olması başa düşüləndir. Çünki onun heç kimi yoxdur, heç bir qohumu yoxdur. Ona görə də onu ziyarət edən, bu məzarı yuyan, təmizləyən yoxdur. Əlbəttə ki, mən bu məzarı indi yuyub təmizləyəcəm. Və çalışacağım ki, bu məzar həmişə təmiz olsun. Mən əminəm ki, Niyazinin ev muzeyinin əməkdaşları ayda da olmasa, ildə heç olmasa bir dəfə olsun bu məzarı ziyarət edirlər. Amma məzar həqiqətən də baxımsız vəziyyətdədir.
İndi bu məzarı mən yuyub tərtəmiz edəcəm. Və videonun sonunda bir müraciətim olacaq. O, buranı təmizlədikdən sonra olacaq. Thank you.
biraz tenge nefes oldum. Üzürlü hesap edin. Yani ben buraya gelende mezarı çektim, yani size gösterdim de, yani mezar hansı vəziyyətdəydi. Yani bakımsız. Yani bu da yani heç kim yoktu, ne övladı, ne nevesi, ne neticesi. Yani heç kim yoktu, tənha insandı ve onun mezarı belə vəziyyətdə olması hardasa başa düşüləndi. Ben de elimden geleni elədim, yudum, təmizlədim, bacardığım kadar. İndi mezar tertemizdi ve onu demek istəyirəm ki, ben bu barədə bir dəfə demişəm, yani keçən çəkdiyim videoda bir dəfə demişəm bu barədə. Bir də demək istəyirəm. Əgər siz məzarlığa gedəndə yaxınlarınızın, doğmalarınızı ziyaret edərkən kənarda, ətrafda baxımsız bir məzar görsəz, onu mütləq təmizləyin. Mütləq. Bu Allaha da xoş gedər. Sizin getdiyiniz məzarın, məzarda yatan insanın da ruhu şad olar. Mən istəmirəm belə. Məzarlar belə baxımsız olsun. Amma təəssüf ki, insanın heç kim olmayanda onun məzarı da, bax, bundan əvvəl gördüyünüz vəziyyətdə olur. İndi bu məzar təmizdir. Bacardığım qədər təmizlədim. İndi nə qədər bu təmiz olacaq, nə qədər yüzü payıza doğru gedir. Əlbəttə yağışlar, küləklər məzarı yenə batıracaq, çirkləndirəcək və mən nə qədər, nə vaxta qədər yolum bura düşəcəksə, bu qəbristanlığa düşəcəksə, mən mütləq bu məzarı təmizləyəcəm. Və mənim tövsiyəmi unutmayın. Siz görsəz, kimsəsiz bir məzar görəndə onu mütləq təmizləyin. Mütləq.